Şairle tanışlıq onun şiirleriyle tanışlıqdan başlayır. Biz artık bir əsrdən çoxdur ki, məhz onun şiiriyle ünsiyyətə giririk. Şəxsən mən 2 yaşımdan tanıyıram o şairi. Bəli, söhbət Azərbaycanın dövlət himnindən və onun müəllifi İstiqlal şairimiz Əhməd Cavaddan gedir. Amma mən düşünürəm, Əhməd Cavadı biz hələ də yaxşı tanımırıq. Məhz ona görə bugünkü müzakirəyə ehtiyac duyduq. Türkçülük bucağında tarix elmləri doktoru Profesor Nəsiman Yaqublu, müasirlik bucağında yazıcı Cavid Zeynallı. Nəsiman müəllim, sizdən başlayaq. Elə bir söz, elə bir fakt var mı ki, Əhməd Cavad haqqında? Onu heç kəs bilmir, təkcə siz bilirsiniz. Və məhz bugün ona ehtiyacı var deməyə, bu vaxta qədər də deməmişsiniz. Kimdir Əhməd Cavad? Suala belə cavab verirəm ki, hər bir xalqın, hər bir millətin inkişafında, inkişaf prosesində onun mütləq müxtəlif mərhələlərdən keçməsi lazımdır. Milli özünü dərk mərhələsi, milli şuura sahib olma məsələsi, milli tərəqqiyə çatmaq mərhələsi. Bax, bu mərhələləri keçən xalqlar bugün dünyanın inkişaf etmiş xalqlarıdır. Bizim Azərbaycan xalqının da bu mərhələlərdən keçməsində Əhməd Cavadın çox böyük rol olub. Yəni, bir millətin inkişaf mərhələlərində önəmli rol oynamış şair doğrudan da tarixdə əbədi yaşayan bir şairdir. Əhməd Cavad məhz buna görə dəyərləndirilir, sevilir ki, o öz millətinin inkişafında mühüm rol oynayıb. Və təbiidir ki, burada Əhməd Cavadın haqqında araşdırmalar apararkən onun həyat yoldaşı Şükürüyə xanımla və bir də onun böyük oğlu Niyazi bəylə görüşdüm, Yılmaz bəylə də görüşdüm. Məsələn, onlar mənə elə faqlar deyib ki, heç o faqları hələ mən açıqlamamışam. İnci Minis bu verilişdə də hələlik açıqlamaq fikrim yoxdur. Çünki bu faqlar açıqlamağa... indi zamanı gələndə onları təbii ki açıqlayacaq. Bəli. Gəlir. O mənada deyirəm ki, mən bu ailəyə düz tutmuşam sualı. Bəli, mən bu ailəyə yaxın olmuşam və bu ailə haqqında ilk araşdıranlardan da biri olmuşam. Və o yadımdadır, Şükürüyə xanımla görüşəndə, söhbət edəndə, onun oğlu Niyazi bəylə görüşəndə, sonradan gedib arxivdə sənədlərlə işləyəndə mən bir daha yəqin oldum ki, Əhməd Cavad Azərbaycan tarixində, ədəbiyyatı tarixində yox, Azərbaycan tarixində önəmli rol oynayan və görkəmli yer tutan bir şairdir. Ən azı bizim dövlət bayrağımız haqqında şeirlər yazıb, dövlət himnimizi yazıb. Bugün diqqət edirsinizsə, Əhməd Cavad Azərbaycan-Türkiyə qardaşlığının möhkəmlənməsində yenə də xüsusi yer olan bir şairdir. Ən azı onu dekabrda Türkiyənin Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan öz çıxışında gördünüz Əhməd Cavadın adını çəkdi. Ümumiyyətlə, türk sərkərdələri həmişə şiirlə ifadə ediblər özlərini. Ya özləri yazıblar? Bəli, bəli. Şah İsmail kimi. Bəli, bəli. Ya da ki, yazılanları deyiblər. Bəli. Yəni, Əhməd Cavad təkcə Azərbaycanın deyil, bütövlükdə türk dünyasının tarixindən bəli, bəli. Şair kimi keçmiş bəli, bəli. İmzadır. Mən yeri gəlmişkən, Nəsiman müəllim, bu möhtəşəm mənbəyə görə, bu kitaba görə sizə təşəkkür edirəm. Mənim masaüstü kitablarımdan biridir və mən nacizanə tövrlə xahiş edərdim ki, hər kəs bu kitabdan alsın. Əvvəla nəşriyyat olsun ki, bunu heç olmasa 1 milyon tirajla çıxartsın bu kitabı. Heç olmasa 1 milyon insan bunu oxuya bilsin. Bu kitabı yazanda, Cümhuriyyət tarixində elə bir məqam oldu ki, orada Əhməd Cavad sizin dediyiniz kimi konkret iştirak edib. Bəli, Əhməd Cavadın Azərbaycan Cümhuriyyəti tarixində çox önəmli bir rolu var. Məsələn? Birincisi, o dövlət himnimizin müəllifidir. Yəni, istəsək də belədir, istəməsək də belədir ki, dövlət himnini yazan şəxsiyyət o dövrün, o dövrdə mövcud olmuş dövlətin əsas şəxsiyyətlərindən biri sayılır. İkincisi, Azərbaycan bayrağının tərənnümçüsüdür. Yəni, Azərbaycan ədəbiyyatı tarixində bizim dövlət bayrağını birinci tərənnüm edən Əhməd Cavaddır. Yəni, bu qədər də tərənnüm edən ikinci bir şəxsiyyətimiz yoxdur. O mənada Əhməd Cavadın Azərbaycan Cumhuriyyəti tarixində rolu çox böyükdür. İkincisi, o dövrdə Cumhuriyyətin birinci hökumət kabinəsində yer alan, ikinci hökumət kabinəsində yer alan Nəsib bəy Yusuf bəylinin həm də köməkçisi olub. Yəni, Nəsib bəy Yusuf bəyli Maarif naziri idi, Əhməd Cavad da onun köməkçisi idi. Azərbaycan parlamentində
katib vəzifəsini də yerinə yetirilməsində Əhməd Cavadın önəmli rolu oynayıb. Və nəhayət Əhməd Cavad Xeyriyyə Cəmiyyətinin üzvü kimi yenə öz fəaliyyətini davam etdirib Cumhuriyyət dövründə. Odur ki, Əhməd Cavadın bu dövrdə yazdığı şeirlərə baxın, bunların hamısı öyrənləsi bir məktəbdir. Vətən sevgisi ilə, vətən məhəbbəti ilə yorulmuş bir məhəbbətdir. Mən düşünürəm ki, Əhməd Cavadı yalnız himnimizin müəllifi kimi qəbul etmək düzgün deyil. Əhməd Cavadı həm də üç rəngli bayrağımızın tərənnümçüsü kimi qəbul etmək və Cumhuriyyətin tərənnümçüsü kimi qəbul etmək mənə elə gəlir ki, daha düzgündür. Və bu üç nöqtədən yanaşanda Əhməd Cavad böyük bir şəxsiyyət kimi görünür. Yəni, türkçülük məfkurəsini poetikləşdirən, bunun poetik həllini tapan. Bəli. Şeirdən söz düşmüşkən, şükriyə taleyim, şükür xudaya. Şükriyə bir şairi sevə bilməyin manifestini yazmış adamdır. Bəli, bəli. Öz taleyi ilə. Əhməd Cavadla tanış olandan son nəfəsinə qədər. Cavid Zeynallı istəyirəm söhbətimizə gəlsin. Mən bir qələm adamı kimi, bir qələm dostum kimi Cavid Zeynallı ilə qürur duyuram. Və o Şükriyə xanım haqqında elə bir yazı yazıb ki, bundan sonra heç bir müəllif ondan yaxşı yaza bilməz. Ən yaxşı halda o yazının yanında dayana bilər. Yəni, bir gənc qələm adamı öz şəcərəsinə yalnız bu qədər hörmət eləyə bilər. Cavid, eşq olsun sənə o yazıya görə məhz. Şükriyə sənin üçün kimdir? Təşəkkür edirəm dəyər üçün. Şükriyə talim, şükür xudaya. Bu misranın haqqını verib yoxsa yox? Əlbəttə, indi məsələ bilirsiniz nədir? Nəsiman müəllim dedi, Şükriyə xanımdan şəxsən görüşüb, Yılmaz müəllimdən şəxsən görüşüb. Mənim içimdə biraz da qibdə hissi yarandı. Mənim təbii ki, biraz da yaş imkan vermirdi Şükriyə xanımdan görüşməyə. Amma çox böyük xoşbəxtçilik olardı belə bir insanla Şükriyə xanımdan görüşmək. Və insan mənlə vurulur o insana ki, həyatını oxuduqca, başına gələnləri yaşadıqca sanki öz taleyində yaşayırsan. Və burada maraqlı bilirsiniz nədir? Əhməd Cavadla Şükriyə xanım hardan tanış olmuşdular? Əvvəlcə bu tarixçə hardan gəlirdi? Məncə Sarıqamış faciəsindən sonra artıq Osmanlı dövləti çox böyük bir fəlakətlə üzləşmişdi. Və o dövrdə Rus və Erməni birləşmələri dinc türklərə qarşı çox böyük kütləvi repressiya həyata keçirmişlər. Onun əks-sədası təbii ki, Azərbaycana da gəlmişdi və Azərbaycandan türk qardaşlarına kömək üçün belə bir yardım cəmiyyəti yaranmışdı. Onun ən fəal üzvlərindən biri Əhməd Cavad idi və Rusiya nə qədər mane olmağa çalışsa da bunu Əhməd Cavad o bütün o çətinliklərə baxmayaraq öz vətəndaşlıq, öz kişilik vəzifəsini yerinə yetirirdi. Hətta o dövrdə və bu hardan tanışlıq başlamışdı. Şükriyə xanımın atası Süleyman bəy Vejanidzə Batumda həmin o xeyriyyə cəmiyyətinin ən fəal üzvlərindən biri idi. Əhməd Cavad da Batumda yaşayanda bunların evi üzbəyüz idi. Əhməd Cavad kirayə tutduğu ev Şükriyə xanımgilindən üzbəyüz idi və 16 yaşı vardı olaq Şükriyə xanımın. Bu sevgi əslində oradan başlamışdı və Əhməd Cavadın dostu Əli Səbridən xahiş eləyir ki, mənim istəyimi Süleyman bəyə yetir, gör onun fikri nədir. Yəni Şükriyənin atasına. Şükriyənin, bəli, atasına. Və Əli Səbri Süleyman bəydən soruşur ki, Cavad nasıl bir oğlan? İyi mi? O da deyir ki, iyi, iyi, gözəl şiirlər yazıyor. Və Əli Səbri bundan biraz da həvəslənir, biraz da belə ürəklənir. Açır söhbəti deyir ki, biz Şükriyəni Cavad üçün istəyirik. Və Süleyman bəyin onda bir sözü olur ki, mənim qızılbaşa verməyə qızım yoxdur. Burada məzhəb məsələsi idi, məzhəb ayrı seçkili idi. Və sonra Əli Səbri orada geri çəkilmir, deyir ki, verməzsən götürüb qasarıq. Belə də olur. Şükriyə xanımın öz xatirələrində var ki, mən bulaq başına getmişdim su gətirməyə, bir də gördüm ki, Cavad gəldi, mənə dedi ki, mənlə gedərsənmi? Mən də biraz qorxdum təbii ki, 16 yaşında bir qız uşağı, amma bunların arasında çox böyük eşq var idi, məktublaşmalar var idi burada. Və dedi ki, atam birazdan həmin bir görüşə gedəcək, yəni o cəmiyyətin iclasına gedəcək, o xeyriyyə cəmiyyətinin, sonra biz bir yerdə gedə bilərik. Elə də olur, qoşulub gəlirlər Əhməd Cavadın ata yurduna. Şəmkirə gəlirlər, Seyfəli kəndinə gəlirlər və orada ailə, hətta Şükriyə xanımın xatirələrində var ki, çox qəribə taleyi məsələsidir. Deyir ki, Cavad mənə dedi ki, bax bu gördüyüm mənim qohum əqrabam ki var, onların ayağının palçığına baxma, onlar ürəkləri
gül kimi insanlardır. Sən görəcəsən ki, onlar necə mərd insanlardır. Və Külək xanım deyir ki, mən onu repressiya illərində gördüm ki, həmin o ayağı palçıqlı insanlar, o Cavadın qohumları, kənd adamları qapı-qapı düşüb mənim balalarımı uşaq evlərindən götürdülər. Orada hərəsini bir yerdən götürdülər və onlara sahib çıxdılar. Və bu mənada Şükriyə xanımın hətta o repressiya illərində sürgünə göndərildiyində də başına hansı fəlakətlər gəldi, məncə bundan bağlı da danışaq. Orada deməli bir fakt oxumuşam, amma nə dərəcədə dəqiqdir bilmirəm. Əhməd Cavadın əleyhinə Şükriyə xanımdan bəli, danos istəyirlər. O kağızı həmin o görəvlinin, polkovnikin üzünə çırpır ki, mən Əhməd Cavada görə bəy atamdan imtina eləmiş adamam. Gəlmişəm, bəli. Mən o bir məqamı demək istəyirəm. Yəni, Əhməd Cavadın böyüklüyünü ortalığa qoymaq üçün bir neçə mərhələ mütləq qeyd etməliyik. Yəni, birinci mərhələ hümmətçilikdən türkçülüyə keçid mərhələsidir. Ki, bu dövrün əsas banilərindən biri ədəbiyyatda Əhməd Cavaddır. Yəni, bilirsiniz ki, əsrin əvvəllərində bizdən soruşanda ki, millətin nədir? Deyirdi müsəlman. Dinin nədir? Deyirdi müsəlman. Türkçülük fikri yox idi. Bax, bunu ədəbiyyata gəlişində Əhməd Cavadın çox böyük rolu oldu. İndi diqqət yetirin. Əhməd Cavadın 1914-cü ildə yazdığı məşhur bir şeir var. Çırpınırdı Qara Dəniz, baxıb Türkün bayrağına. Bunu harda yazmışdı? Əhməd Cavad o vaxt könüllü şəkildə getmişdi, Osmanlı ordusuna qoşulmuşdu və o dövrdə Balqarlara qarşı Birinci Dünya müharibəsində iştirak etmişdi və sonradan Üzeyir bəy də buna musiqi yazdı. İndi bu mərhələdə, yəni türkçülük mərhələsinin öyrənilməsində, Azərbaycan fikrinə və təfəkkürünə gətirilməsində Əhməd Cavadın rolu. İkinci bir məsələ, Əhməd Cavad xeyriyyə cəmiyyətinin ən fəal üzvlərindən biridir. Hətta mənə danışırdılar ki, o dövrdə Tağıyev deməli sənədləri həmişə imzaladıb verirmiş. Amma Əhməd Cavad imzalatmırdı. O qədər inanırdı ona. Və Əhməd Cavad o dövrdə Birinci Dünya müharibəsindən əziyyət çəkən acarlara, digər millətlərə, türklərə kömək eləmək üçün gedirdi. Böyük işlər görürdü orada. Və 1917-ci ildə Qardaş Köməyi kitabı çıxmışdı. Qardaş Köməyi kitabında Əhməd Cavadın bilirsiniz nə qədər orada yazıları gedib. Xosrov bəy Sultanovun onun haqqında çox dəyərli fikirləri var. Və Açıq Söz qəzetində, İqbal qəzetində Əhməd Cavadın bilirsiniz nə qədər gözəl yazıları çıxıb. İndi gəlirəm Cümhuriyyət dövrünə. Cümhuriyyət dövründə Əhməd Cavad Bakının azad olunmasında ən çox tərənnüm edən şairlərimizdən biridir. Nuru Paşa Gəncəyə gəlmişdi və Əhməd Cavad Nuru Paşanı, onun ordusunu böyük sevgi ilə qarşılayırdı. Məsələn, o dövrün xronikasına baxın, Bakının azad olunmaz xronikasına. Sonra baxaq Əhməd Cavadın şeirlərinin xronikasına. Elə bil ki, hər döyüşü Əhməd Cavad izləyir. Atıldı dağlardan zəfər topları. Belə bir şeirlə başlayırdı. Bürüdü elləri əskər, Bismillah. Bismillah şeiri vardı onun. Bismillah nəyə kimi həsr edilmişdi? Qafqaz İslam ordusuna. İndi keçirəm, ey böyük ölkənin şanlı ordusu. Türk ordusuna yazdığı, indi burada bir şey var. İlk əskər şeirini Əhməd Cavad yazıb Azərbaycan ədəbiyyatında. İlk əskər şeirini Əhməd Cavad yazıb Azərbaycan ədəbiyyatında. Mənim elə indi yadıma düşdü. Çünki bizdə əskər anlayışı olmayıb. Biz Çar Rusiyasının tərkibində olmuşuq və bizi əskəriyə götürmürlər. Bizdə əskər sözü olmayıb ümumiyyətlə. Əskər anlayışını, Azərbaycan əskəri anlayışını ədəbiyyatımıza gətirən Əhməd Cavad olub. Türk əskərinə yazdığı şeir həm də onun Azərbaycan əskərinə yazdığı şeirdir. İndi keçirəm o biri mərhələyə. Bakı azad edilir. Bakı azad ediləndə bizim üç rəngli bayrağımıza da ilk şeirləri yazanlardan biri. Yazan elə birinci Əhməd Cavad olub. Birinci qırmızı rəngli bayrağımıza yazıb. Bilirsiniz ki, bizim dövlət bayrağımız qırmızı rəngdə olub. 1918-ci ildə, iyun ayının 21-də Azərbaycan Nazirlər Şurasının qərarı ilə bizim ilk bayrağımız qırmızı rəngdə olub. 1918-ci ilin noyabrın 9-unda üç rəngli bayrağımız olub. İndi çox maraqlıdır. Qırmızı bayrağı da ilk şeir yazan Əhməd Cavad olub. Al bayraq şeirini. Qalxıb bir də yenməz elin bayrağı, o sənin, o mənim əlimdədir, bil. Belə misralarla başlayan şeiri vardı onun. Qalxıb bir də yenməz elin bayrağı. Bir o şey yenə daha aktualdır, bəli, yani, Türkiyənin bayrağı. Bəli, Türkiyənin bir kərə yüksələn bayraq bir daha yenməz. Bunu Məmməd Əmir Əsuadə deyirdi. Amma Əhməd Cavad hələ bunu əvvəldən deyirdi, bu sözü bu formada ki, qalxıb bir də yenməz elin bayrağı, o sənin, o mənim əlimdədir, bil. İndi üç rəngli bayrağımıza da ilk şeirli yazan Əhməd Cavad oldu. Türkistan yerləri öpüb alnına, Ərmağan yollayır sana bayrağım. Yəni, bayraq sevgisini Əhməd Cavad qədər tərənnüm edən olmayıb. İndi keçirəm, 1919-cu ildə indiki şəhidlər
xiyabanında o vaxtları Bakının azad olunmasında canını fəda etmiş Türk əskərlərini dəfn etmə mərasimi keçirilərindən sonra bir yıl sonra orada onları abidə qoyması ilə bağlı mərasim keçirildi. İlk mərasimi də çıxış edən Məmməd Əmir Rəsulzadə oldu. Amma onlara ilk şeiri yazan kim oldu? Əhməd Cavad oldu. Qalx, qalx sarmaşıqlı məzar altından gəlmiş ziyarətə qızlar, gəlinlər. Ey karvan keçidi yollar üstündə hər keçən yolçuya yol verən əskər. Əhməd Cavadın şəhidlərə şeiri o qədər yüksək səviyyədə yazılmış bir şeirdir ki, yəni vətən sevgisi, Azərbaycanı torpaqları uğrunda canını şəhid verən insanların əbədi yaşamaq haqqı, bunlar Əhməd Cavadın şeirlərində çox önəmli bir rol oynayırdı. İndi fikir verin, Sovet hökuməti gəldi. Sovet hökuməti qurulandan sonra birinci həbs edilənlərdən biri kim oldu Əhməd Cavad? 1923-cü ildə. Birinci həbs etdilər Əhməd Cavadı. İndi biraz keçəndən sonra onun Göygöl şeiri çıxdı ortalığa. Göygöl şeirində nəyə görə Əhməd Cavadı ittiham edirdilər? Sənin gözəlliyin gəlməz ki saya, qoynunda yer vardır ulduza, aya. Deməli, sən Cumhuriyyət dövründəki üç rəngli bayrağı xatırlamısan. Və beləcə Əhməd Cavadı ittiham edirdilər. İndi mən keçirəm o biri mərhələyə. O biri mərhələdə Əhməd Cavadın başa düşür ki, Sovet rejimində yaşamaq, yaratmaq o qədər çətindir ki, Əhməd Cavad həm də nə ilə məşğul olur? Tərcümə ilə. Və o dövrdə Pələng dərisi geymiş pəhləvan əsəri çox məşhurdur. Onu ilk dəfə Əhməd Cavad tərcümə edir. 1936-cı ildə Şotar Ustavelinin, böyük gürcü şairi Şotar Ustavelinin Pələng dərisi geymiş pəhləvan əsərini tərcümə edir. Özdə o tərcümənin iki dənə məsləhətçisi vardı. Özdə gürcü idi məsləhətçilər. Biri Abuladze, o birisinin adı yadımdan çıxıb. Yəni o qədər o gözəl tərcümə edir ki onu. Təəssüflər ki, bu tərcümə sonralar çap edilir. Məsələn, Əhməd Cavadın bu tərcüməsi yalnız 78-ci ildə çap edilir. Amma sonraki tərcümələr, əvvəlki tərcümələr başqa formada çap edilir. Amma bugün də hamı təsdiq edir ki, Əhməd Cavadın tərcüməsi çox yüksək tərcümədir. Çünki o, orijinaldan tərcümə edib. Gürcü dilini bilir də axı Əhməd Cavad. Əhməd Cavad Gəncə Ruhani Akademiyasının məktəbində oxumuşdu. Mən o Gəncə Ruhani məktəbində təhsilinlə maraqlanmışam bir müddət ki, görün burada nə dərs keçirlər. Çünki oradan o qədər böyük şəxsiyyətlər çıxıb ki, Gəncə Ruhani Akademiyasından. İndi baxıram ki, oranı qutaran ən azı 3 dil bilirdi. Rus dilin bilirdi, ərəb dilin bilirdi, fars dilin bilirdi. Gəncə Ruhani Akademiyası. Özdə məktəbi. Özdə o məktəbdə Türkiyədən gələn müəllimlər də dərs deyirdilər. Ona görə də orada təhsil çox yüksəkdir. Əhməd Cavad da orada oxumuşdu. Düzdür, sonradan da institut təhsil aldı. Evet. Amma demək istəyirəm ki, Əhməd Cavadın yaradıcılığında tərcümə də çox xüsusi yer tuturdu. Mənim bir təklifim var idi, Cavid. Bakıda Əhməd Cavada heykəl qurulsun. Heykəli yoxdur Əhməd Cavadın Bakıda. Və bu heykəli tənha təsvir eləmək mümkün deyil. Əhməd Cavadın taliyini bilən adamlar heç biri yəqin ki, bu heykəli tənha təsvir eləməzlər. Şükriyə xanımla Əhməd Cavadın bir heykəli qoyulsun və orada bir dənə tarix muzeyi yaradılsın Əhməd Cavadın sırf yaradıcılığına dair. Və o bir neçə dillərdəki, hansı ki bu pandemiya sonrası turistlər gələcəkdir ölkəmizə, tanış olsunlar bu məhəbbət abidəsi ilə, bu istiqlal şairimizdən. Əlbəttə, gözəl olardı və mən inanıram və ki, biz bizim ənənəmiz olsun, bizim qələm dostlarımız toy düğün günlərində geçsinlər, həmin o eşq abidəsinin qabağında söz versinlər bir-birinə. Nə gözəl. Həm də səadət sarayımız olsun bizim. Şükriyə xanımla məhəbbət dastanı haqqında sənin həmin o yazına qayıtmaq istəyirəm. O yazıda bizim bilmədiyimiz çox şeylər var idi. Şükriyə xanımı da Bakıya qaçırdandan sonra ki, onlar uzun illər bir yerdə xoşbəxt yaşadılar, sonra 37-ci ilin o ağır represiya günləri gələndən sonra Əhməd Cavad, məsələn, Şükriyə xanım xatırlayırdı ki, ilk dəfə həbs olmanda Mir Cəfər Bağırov bunu onda səhv eləmirəmsə Fövqəladə Komissiyanın sədri idi Mir Cəfər Bağırov və Mir Cəfər Bağırov özü gəlmişdi 23-cü ildə Əhməd Cavadın istintaq olunduğu otağa və demişdi ki, Ləzgi qızları şiirində sən Ləzgi qızlarını təhqir eləmirsən, sən insanları təhqir eləmirsən, ona görə cavab verməlisən. Hətta istintaqı aparan insanlara demişdilər ki, siz hələ də bu adamı ağıllandıra bilməmsinizsə, mən gedirəm bunu ağıllandırın. Və Şükriyə xanım xatırlayır ki, 30 zopa vurmuşdular Əhməd Cavada. O evə gələndə onun o təpitmə deyirlər də, o deyir ki, biz dava dərman elədi, amma o ayaq üstə otura bilmirdi yerində, dura bilmirdi ayaq üstə. Və sonra Şükriyə xanımın deməli, hardan başlamışdı bu düşmənçiliyin tarixi belə deyək.
Şükrə xanım deyir ki, Əhməd Cavadla Mirzəfər Bağırov eyni məktəbdə dərsdə deyirdilər. Və Əhməd Cavad rus dilindən dərs deyirdi, Mirzəfər Bağırov dərs deyirdi ilahiyyətdən. Şükrə xanım deyir ki, mən həmişə o bizim evə gələndə, təbii ki, evə qonaq gəlib, yəni onda Mirzəfər Bağırov hələ o Mirzəfər Bağırov deyil, adi bir məktəb müəllimi idi. Əhməd Cavadın məktəb dostuydu, belə deyə, müəllim dostuydu. Və deyir ki, mən həmişə onların qabağını süfrə açırdım. Ən çox da Mirzəfər Bağırov mənim bişirdiyim küftəni xoşlayırdı. Həmişə də deyirdi ki, Qafqazda ən gözəl aşpaz Şükrəyədir. Və sonra bunların artıq münasibətlər dəyişəndən sonra Şükrə xanım deyir ki, həmişə evimizdən gedəndə, Mirzəfər Bağırov evimizdən gedəndə mən Cavada deyirdim ki, düzdür o sənin dostundur, müəllim dostu yoldaşındır, amma onun gözlərinin içində bir qaranlıq görürəm, özünü qoru bu adamdan. Hələ 20-ci illərdə deyirdi bunu. Və sonra həbs olunandan sonra, Əhməd Cavad həbs olunandan sonra Mirzəfər Bağırov özü hətta şəxsən təklif eləmişdi Şükrəyə xanıma ki, sən ərzə yazırsan, öz qızlıq familiyana qayıdırsan, yəni Axundzadə familiyasını imtina eləyirsən, mən səni və sənin balalarını Bakıda qoruyub saxlayıram. Amma Şükrəyə xanım ona bir cavab verir. Deyir ki, bəlkə də mən onu yazsam, əgər o imzanı atsam, o sənəddə ki, mən boşanıram Əhməd Cavaddan. Ona atılan güllə bundan daha yüngül olar. Mənim imzam daha ağır olar ki, mən ondan boşanıram. Və orada deyir ki, mən Əhməd Cavada görə qohumu, əqrabımı, elimi, obamı, atamı atıb gəlmişəm. Sürgün həyatı başlayır və sürgün həyatı başlayandan sonra da Şükrəyə xanımın özünün xatirələri var yenə. Başına hansı müsibətlər gəlib? Ümumiyyətlə, Əhməd Cavadın bu həbsi 20-ci, 30-30-cu illərdə həbsi güllələnməsi, belə deyək də, bunların həm də mübarizəsini göstərirdi. Heç kim düşünməsin ki, Əhməd Cavad ilə 20-ci ildə Sovet hökuməti qurulan kimi başladı Sovet dövlətini tərifləməyə. Bunlar gizli mübarizə apardılar. Məsələn, Əhməd Cavadı, bəli, 20-ci illərdə Əhməd Cavadı niyə birinci dəfə həbs etdilər? Əhməd Cavad gizli müsavat təşkilatı vardı o vaxtlar. Məmməd Əmir Əsulzadə yaratmışdı, özü yox idi, amma təşkilat fəaliyyət göstərirdi. Xalqı silahlı üsyanlara çağırırdılar, etirazlara çağırırdılar və Əhməd Cavadın o vaxtları yazdığı gizli şeirlər vardı. Məsələn, onun biri mənim yadımdadır, elə ona görə demək istəyirəm. Bir şeir yazmışdı ki, çox məşhurdur. Çoxdandır ayrı düşdüm üç boyalı bayraqdan. A dostlar, mən yoruldum bu gizli ağlamaqdan. Yəni demək istəyirəm ki, Əhməd Cavadın belə gizli şeirləri yayılırdı. Əhməd Cavadın hər şeirində bir məqam tapılırdı. Amma tapılan məqamlar da haqlıydı. Özü də Nəsimam, mən özür istəyirəm. Məsələ ondadır ki, yəni etiraz, narazılıq motivləri Əhməd Cavadda Sovet dövlətinin narazı... Amma repressiya dövründə bizim, məsələn, çox sevdiyimiz, əlbəttə mən şəxsən çox sevdim, Mikail Müşviqin yenə o bağ olaydı şiirində, repressiyaya haqq qazandırmaq çalarları var sətir altı. Bu yazmır, başqa yazdır. Yolumuzdan daş kəsək, təmizlənmiş bir az da, ellərin keyfi sazdır, bu yaz bir başqa yazdır. İndi Müşviqin bir şiir də var axı, Tozanaq, Leylinə. Sovet hökumətinin əlinə yazdığı əsərdir. Sadəcə, repressiya olunmuş bir şairin repressiyaya haqq qazandıran misrası. Bu, biraz da taliyin absurd yanıdır. Məsələ nədir? Nəsimə mənim dedi, deməli, həmin dövrdə Əhməd Cavada təklif Azərbaycandan Türkiyəyə gedən çoxlu insanlar var idi. Yəni, burada artıq repressiya başlamışdı. Hətta Əhməd Cavada da təklif olunmuşdu ki, sən Türkiyəyə keçirsən və bütün həyatın təhlükəsizliyin təmin olunur. Yəni, buradan artıq o repressiya məngənəsindən bitirsən. Hətta Şükrəyə xanım da deyirdi ki, mənim atam Batumda, Gürcüstan sərhədində bizi qarşılaya bilər də. Bəlkə biz gedək, Əhməd Cavad orada deyir ki, mən gedim, sən ged, o getsin, bəs burada kim qalsın, mübarizəni kim aparsın? Yəni, Əhməd Cavad əslində o repressiyaya uğrayacağını da taleyin əvvəlcədən bilirdi ki, bunu bu faciə gözləyir. İkinci bir məqam o idi ki, Əhməd Cavadın şeirləri Türkiyədə çox çap olunur. Bəli. 20-ci illərdə Əhməd Cavadın Yeni Qafqaziya jurnalında, Məmməd Əmir Əsulzadə həm redaktor olduğu Yeni Qafqaziya jurnalı, O Duyur jurnalı, Azərtürk jurnalı, bu jurnallarda bunun çoxlu şeirləri çap olunur. Bu da Sovet hökumətini qıcıqlandırırdı. Hətta Əhməd Cavadın əleyhinə, Sovet mətbuatına diqqət yetirin. Məsələn, Komünist qəzetində ən çox yazılar Əhməd Cavadın və Hüseyin Cavidin əleyhinə yazılırdı. Məsələn, bir misranı deyəcəm, əleyhinə yazılan bir misranı. Şeirini ağuş açıb, Türkiyə Əhməd Cavadın, bicliyi oldu əyan cümləyə Əhməd Cavadın. Belə tipli onun əleyhinə şeirlər yazırdılar. Yəni, Türkiyəyə bağlılıq Əhməd Cavadın bütün həyatında ona zərbələr vurub. Yəni, axırda elə bunun da qurbanı oldu da. Repressiyanın ən amansız tərəflərindən biri də təkcə fərdin özünü
repressiya eləmirdilər. Repressiyanın mahiyyəti budur da, bütün şəcərəni məhv edirdilər. Onların xanımlarını da sürgünə göndəriblər. Şükrüyə xanımın qatarda sürgünə gedəndə özünü qoruma bir metodu. Sən yazında bu keçirdi. Bəli, o dövrdə deməli, Şükrüyə xanım artıq təklifi qəbul eləmədi və bunun sürgün həyatı başlandı. O dövrdə belə idi. Bakıdan Qazaxıstana çatana qədər qatar stansiyalarda saxlayırdı və o uzun yol, soyuq, hava soyuq, aclıq, susuzluq. Hər stansiyada qatar dayanırdı və rus zabitləri, qatar bələdçisi, gözəl qadınları rus zabitlərini belə deyə peşkəş eləyirdi. Onun müqabilində də kalbası alırdılar, çörəyi alırdılar, konserv alırdılar və s. Yəni, öz azlıqlarını doyuzdururdular. Şükrüyə xanım bilir ki, artıq növbə buna çatacaq. Özünü qorumaq üçün ayaq yolunda paltarını, ayaq yolunun yerini silir və geyinir əyninə. Rus zabitlərindən bu yoldan qorunur və bu artıq üstü açılandan sonra Şükrüyə xanıma çox böyük əziyyət verirlər qatarda. Bəs necə olur ki, sən özünü qoruyursan? Hətta Ceyran Bayramova deyir ki, Şükrü, sən necə özünü qoruyursan ki, mən də ondan istifadə edeyim. Şükrüyə xanım bunu açıb deyir. Və deyir ki, bəs Ceyran Bayramova deyir ki, bəs bu aclığa necə tab gətirirsən? Şükrüyə xanımın köynəyinin yaxasında balaca bir sancaq olur. O sancağı çıxardır, barmağın deşirmiş, qanını sorulmuş ki, mədədə toxluq hissi yaransın. Və mən bir məsələyə toxunmaq istəyirəm. 93-cü il Ədəbiyyat qəzetində Yılmaz Axundzadənin bir yazısı çap olunub. Yazının adı belə idi. Atam gedəndən sonra. Əhməd Cavaddan və Şükrüyə xanımdan sonra bu ailənin başına hansı müsibətlər gəlmişdi, Yılmaz Axundzadə detallarına qədər yazırdı. Hətta orada çox təəssüf ki, o kitab orada açıqlanmır. Deyir ki, mən atamla bağlı xatirələrimi kitab eləmişəm, bu yaxınlarda yazıcı nəşriyyatında çıxacaq. Yoxsa gənclik nəşriyyatında dəqiq qadını unutmuşam. Çox təəssüf ki, mən o kitabı bilmirəm, yəni deyəsən sonradan çap olunmadı o kitab. Və Yılmaz Axundzadə atası və anası repressiya uğrayandan sonra bunu ana xanım adında bunların bir qohumu, bir kəndçisi götürür, öz himayəsinə götürür. Uşaq evindən gedib axtarıb tapırlar Əhməd Cavadın anası ilə bir yerdə yaxşı xanım və onların himayəsində böyüyür. Hətta çox qəribə və çox kədərlidir ki, 8 ildən sonra Şükrüyə xanım sürgündən qayıdıb gələndə Yılmazın artıq 9 yaşı var idi. Yəni, yaş yarımlığında Şükrüyə xanım repressiya Qazaxıstana sürgün olunmuşdu, 8 ildən sonra qayıtmışdı. Yılmaz Axundzadə yazır ki, mən öz anama isinişə bilmirdim. Elə bilirdim ki, mənim anam ana xanımdır. Elə bilirdim ki, mənim anam mələkədir. Çünki o qadınları mən gözümü açıb, özümü tanıyandan onların qayğısını görmüşdüm. Və deyir ki, bu mənim anama həmişə biraz sıxıntı gətirirdi, biraz kədərləndirirdi ki, mənə isinişmir də öz uşağım. Yəni, o repressiyanın, bu ailənin başına gətirdiyi müsibət həm də bu idi. Əhməd Cavadın həyat yoldaşı Şükrüyə xanım həqiqətən də mərd bir qadın kimi bu əziyyətlərə dözüb və həm ona bəraət qazandırılmasında o xanımın çox böyük xidmətləri olub. İkincisi də ki, onun əsərlərinin yaşadılmasında, məsələn, mənə o qədər o bayatılar, şeirlər demişdi ki, onların çoxu çap edilməyib. Onlar mənim gündəliyimdə var bəziləri ki, onlar yaddaşında saxladıb yaşadırdı onları. Yəni, belə bir xanım olub. Əhməd Cavad haqqında mənim ən xoşuma gələn, çox yazılar oxumuşam, ən xoşuma gələn sözlərdən biri də Hüseyn Cavidin dediyi həmin o istintaqda qeyd olunan cümlədir. Bircə Cavad kişi çıxdı. Bilərik nədir? Sular duruldu, gördük dibindəki daşları. Hələ ki, çox daşlar bizə görünməz olubdu. Amma and olsun himnimizə, and olsun Cavadın müqəddəs ruhuna. Bizim nicatımız elə oralardadır. Qaydaq oralara, himnə qaydaq, Əhməd Cavada qaydaq, repressiyanın mahiyyətinə qaydaq. Görək bizi nəyə görə repressiya eləyirdi. Biz bunu bilməsək, repressiya təkrar oluna bilər. Özümüzü qorumaq üçün oxumalıyıq, savadlı olmalıyıq. Özünüzə yaxşı baxın, elə bizə də.